şəhid ailələri və qazilər. Bugün biz Qax rayon Marsan kəndindəyik. Burada vətən uğrunda canından keçmiş şəhid ailələrində olacaq və sizi dərindən məlumatlandıracaq. Şabanovun anasıyam. Oğlum 1995-ci ildə noyabrın 21-də anadan olub. Qaxran Marsan kəndində anadan olub. Çox ağıllı uşaq idi balaca baxı. Övladlarımın böyüğü idi. Elimizin ilk uşağıydı, biraz dəcəl böyütmüşdü. Amma çox şirin, canı yanı, yaxın uşağıydı. Güləriz idi, mehriban uşağıydı. Heç kimin xətrinə dəyməzdi. 2013-cü ildə hərbi xidmətə çağırdılar Bakıda. Bakıda hərbi xidmətdə oldu. Oradan gələn 5 il idi əskərdən gələn. İkinci Qarabağ müharibəsi başlayanda çağırışla sentyabrın 29-u müharibəyə yola düşdü. Mən Omarov Sərvan Qaxran Turacı bələdiyyəsinin sədriyəm. Mənim əhatə etdiyim kəndlərdə Turaclı, Marsan, Çüdürlü kəndləri var. Bu kəndlərdə cəmi bizim 8 şəhidimiz var. 7-si Allah rəhmət eləsin, rəhmətə gedib, biri itkin düşüb. Sağ olsunlar, Vətən müharibəsində bunlar iştirak ediblər. Cəm şəhidlərimizə Allah rəhmət eləsin. Allah onların valideynlərinə səbir versin. Sağ olun ki, bugün bizim şəhidlərimizi işıqlandırırsınız, minnətdarlığımızı bildiririk. Sağ olsun Ali Başkomandanımız, Allah onun canını sağ eləsin.
akşam olur, hasret büyür, dağ olur bu dağlar. Biz Qax rayonunun Marsan kəndində yaşayırıq, Abdullayev Əzizin valideynləri. Mənim oğlum bir oğul idi ki, vətən yolu uğrunda öz canından keçməyə hazır idi. Heç nədən çəkinməyən, qorxmayan, igid bir qəhrəman kimi yetişən oğul idi. Ona görə də öz arzusu ilə vətənin müdafiəsinə getdi, bir il vuruşdu orada. 1969-cu il aprelin 29-unda anadan olmuşdu. O uşaqlığında dəcəl, çevik, diri uşaq böyümüşdü. Orta məktəbi qurtarmış, ondan sonra əskərliyə getmiş, Rusiyada əskərliyini keçirmişdi. O artıq Rusiyadan gələndən sonra müharibə başladı. Müharibə başlayanda qardaşı da əskərlikdən gəldi. Uşaqlar, qardaşlar məsləhət elədilər, sən məndən kiçiksən, sən bacarmazsan, qoy mən gedim. Öz arzusu ilə əskərliyə yola düşdü, könüllülərlə. O Qax uşaqları ilə, dağ kəndlərinin uşaqları ilə bir dəstə yaradıb, Laçın rayonunun Güləbir kəndində vuruşubdular. Qubadlının. Oradakı dəhlizdə vuruşubdular. Onların postunu heç kəs yarıb keçə bilmirdi. Onlar düşmənə göz dağ verirdilər. Hamısı onun qəhrəmanlığından, igidliyindən, şücaətindən danışırdılar. Bir il vuruşduğu müddətdə bir dəfə evə gəldi. Dedi, ana narahat olma. Biz heç kəsi bizim düşmənləri vətənimizə buraxmayacaq. Siz narahat olmayın, yaxşı olacaq. Avqustun 18-də düşmənlərin basqını ilə Laçın rayonuna dəhlizə alan vaxtı o tank patlamasından özü atdığı tankın qəlpəsi ilə özü yaralanıb, onu dağdan hospitala gətirib çatdırınca qan itirməsindən həlak oldu. Ondan sonra o postlar dağıldı, ondan sonra Laçındı, ondan sonra Zəngiləndi, o tərəflə alındı, oğlum qəhrəmancasına hərək oldu. Mən yenə də fəxr edirəm ki, belə igid oğlum var, sağ olsun başımız, Ali Baş komandanımız bu qərarı verdi. Bizim elə mənim oğlum kimi ürəkli, qeyrətli oğlanlar gedib döyüşdülər, öz canlarından keçdilər, vətənimizi düşmanlardan qorudular. Vətənimizi, torpaqlarımızı əldə etdilər və indi mənim ürəyim rahat oldu. Heç olmasa oğlumun ruhu şad olar ki, özümüz döyüşdüyümüz torpaqları düşməndən azad ediblər. İndi mən rahat nəfəs alıram. Bütün şəhid analarına da arzum budur ki, dözmək lazımdır. Onlar biraz səbirli olsunlar. Oğlanlarımız getsə də vətənimiz öz yurdumuz azad və firavan, indən sonra yaşayan uşaqlarımız rahat yaşaya bilərlər. Mən əmin-amanlıq indən sonra toy bayram xeyir işlər arzulayıram bütün əhalimizə. Şəhidimizin atası da iki dəfə ömrünü keçirib xəstə olduğu üçün biraz danışmağa çətinlik çəkir. Onu da üzrünü sayın. O da oğlunu belə qəhrəmanlığı ilə fəxr eləyir. Sevinir ki, vətən torpağa azad olmuşdur. Mənim oğlum hələ ki olsa da vətənimiz azaddır. Ata da bunu fikirləşir, biz də.